Müxtəlif şablonlardan istifadə edərək hazırlanmış SmartArt obyektləri slaydların müəyyən məlumatların daha aydın şəkildə nümayiş etdirilməsi üçün istifadə edilə bilər. Nəzərinizə çatdırım ki, SmartArt obyektlərində nəinki PowerPoint proqramında, həm də Microsoft Office 2010 paketinə daxil olan digər proqramlarda da istifadə etmək olar. Əvvəldə də qeyd etdiyimiz kimi, SmartArt obyektlərindən məlumatların daha aydın şəkildə nümayiş etdirilməsi üçün istifadə edilir. Məhz prosedurların və digər hadisələrin əks etdirilməsi, məlumatların iyerarxik qaydada yerləşdirilməsi, görüləcək işlər üçün atılacaq addımların ardıcıllığı və s. bu qəbildən olan məlumatların sxematik qaydada çatdırılması üçün istifadə edə bilərsiniz. Gəlin praktik olaraq SmartArt obyektlərinin əlavə edilməsi və onların formatı qaydaları ilə tanış olaq. Əgər slayda SmartArt obyekti əlavə etmək istəsəniz, ilk öncə slaydı seçin. Sonra isə Insert bölməsindən Illustrations qrupunda yerləşən SmartArt düyməsinə basın. Qarşınızda müxtəlif SmartArt formaları içərisindən seçim etmək üçün dialog pəncərə açılacaqdır. Açılmış dialog pəncərənin sol tərəfində SmartArt obyektlərinin tipləri, ondan sağda isə seçilmiş tipə uyğun variantlar təklif olunur. Nəzərinizə çatdırım ki, slaytda əks etdirmək istədiyiniz məlumatların xarakterindən asılı olaraq bu tiplər arasından uyğun olanı seçməlisiniz. Çünki təklif olunan tiplərin hamısı eyni məlumat üçün keçərli olmaya da bilər. İlk olaraq tipi seçin. Tipi seçdikdən sonra tipə uyğun variantı da seçin. Variantı seçdikdən sonra sağ tərəfdə onun təsviri veriləcəkdir. Əgər slaytda əks etdirmək istədiyiniz məlumatların yerləşdirilməsi üçün uyğun gördüyünüz variantdırsa, OK düyməsinə basın. Bir daha qeyd edim ki, slaytda əks etdirmək istədiyiniz məlumatların xarakteri haqqında düşünün. Sonra hansı tipi seçəcəyinizə qərar verin. Düzdür, seçib tətbiq etdiyiniz SmartArt obyektini digər ilə əvəz etmək olar, amma öncədən düzgün seçim etsəniz daha yaxşıdır. Çünki ən azından bu sizi sonra onu dəyişməyə sərf edəcəyiniz vaxtın sərfindən xilas edə bilər. SmartArt obyektini slayda əlavə etdikdən sonra dərhal lazım olan məlumatları daxil edə bilərsiniz. Məlumatları iki qaydada. Ya çərçivə daxilində yazını bu qaydada silib yaza bilərsiniz və yaxud da sol tərəfdə verilmiş Type your text here pəncərəsində lazım olan xanalara məlumatlarınızı daxil edə bilərsiniz. Əgər slaydlara əlavə etdiyiniz SmartArt obyektlərinin xüsusiyyətləri, yəni onda olan qolların sayı, rəngi və digər parametrləri sizi qane etmirsə, bu parametrləri çox asanlıqla dəyişə bilərsiniz. Gəlin baxaq. Deyək bu başlığa, ikinci qol olaraq burada bir çərçivə əlavə etmək istəyirik. Başlığı seçib, sağ düyməni üzərində basaraq, açılmış menüdən Add Shape menüsünə daxil olaraq, buradan Add Assistant əmrini veririk. Gördüyünüz kimi, digər qolu əlavə et. Və yaxud da siz bu sıraya dördüncü xananı da əlavə etmək istəyirsinizsə, yenə də bu başlığı seçib, sağ düyməni basaraq, açılmış menüdən Add Shape Add Shape Below seçimini edirsiniz. Əgər siz bu qola alt qol əlavə etmək istəyirsinizsə, onu seçib sağ düyməni üzərində basaraq Add Shape menüsündən yenə də Add Assistant əmrini verirsiniz. Gördüyünüz kimi. İndi isə rənglərin dəyişilməsinə baxaq. Əgər əlavə etdiyiniz SmartArt obyektinin stili sizi qane etmirsə, SmartArt Styles qrupundan bu düyməyə basaraq açılmış menüdən digər stilləri tətbiq edə bilərsiniz.
Əgər rəng sizi qane etmirsə, Change Color düyməsinə basaraq açılmış menüdən digər rənglərdə tətbiq etmək olar. Əlavə etdiyiniz başlıqları və ya qolları silmək istədikdə yetək üzərində bir dəfə sıçanın sol düyməsi ilə basasınız və Delete düyməsinə basmaqla siləsiniz. Nəzərinizə çatdırım ki, SmartArt obyektlərini əgər slaydlara uyğun maket tətbiq edilibsə, maketdə olan parametrlərdən də istifadə edərək əlavə edə bilərsiniz. Gördüyünüz kimi, bu slayda, yəni ikinci slaydımıza bu cür maket tətbiq edilmişdir və bu maket bizə SmartArt obyektini əlavə etməyə də imkan yaradır. Bu düyməyə basaraq açılmış menüdən lazım olan tipi və bu tipə uyğun variantı seçə bilərik. Və bu qaydada maketdən də istifadə edib slaydımıza SmartArt obyekti əlavə etdik.